Ofis daxil 4500 manata sizin üçün VAZ 2104 çıxardırıq satışa. Avtomobil sahibinin təcili pula ehtiyacı olduğu üçün qiymət endirildi. Həmin o aparaturasına kimi olan 04-dür. Avtomobilimizin mühərriki sürətlər qutusu 03 mühərriki 03 korobkasıdır, 03 sürətlər qutusudur. Avtomobilimizin salon səliqəlidir. Pioner maqnitofonu, kolonkası, usul eteli, basaviki, hər bir şey var avtomobilimizin. Arxa oturacaqlarında yüngül zədələr var görünən. Bütün səs sistemi işlək vəziyyətdədir. Həqiqətən ideal bir səs sistemi var avtomobilin. Basovkasına qədər, usul telinə qədər avtomobilimizin üstündədir. Çox təcili pula ehtiyacı olduğu üçün qiymət endirildi avtomobilimizdə. Ofis daxil 4500 manata avtomobil çıxır satışa. Kimə maraqlıdırsa buyurub inşallah ki yaxınlaşa bilər. Avtomobil ofisdədir.